Əliyevin fiziki şəxslərin problemli kreditlərinin həlli ilə bağlı əlavə tədbirlər haqqında fərmanından irəli gələn məsələlərə dair bütün hüquqi nəticələr ləğv olunacaq. Bu sözləri vaxtı keçmiş kredit borcları ilə bağlı yaranmış məhkəmə işləri ilə bağlı danışan Prezident yanında əhv məsələləri komissiyasının üzvü Əli Məmməd Nuriyev deyib. Komissiya üzvü vurğulayıb ki, Prezident fərmanının əsas məzmunu da elə məhz bundan ibarətdir. Prezident İlham Əliyevin fiziki şəxslərin problemli kreditlərin həlli ilə bağlı əlavə tədbirlər haqqında fərmanından irəli gələn məsələlərə dair bütün hüquqi nəticələr ləğv olunacaq. Söhbət ancaq 10 min dollaradək olan problemli kreditlərlə bağlı məhkəmə işlərindən gedir. Prezident mexanizmlərin müəyyənləşdirilməsi ilə bağlı müvafiq qurumlar göstəriş verib. Bu mexanizmlərə bağlı meydana çıxan bütün məsələlər məhz fərmana uyğun olaraq həll olunacaq. Hər bir məsələ isə fərdi qaydada baxılacaq. Elektron kənd təsərrüfatı sistemi fermerlərin öz məhsullarını daha düzgün istiqamətdə yetişdirib birbaşa bazara çıxarmalarına yardım edəcək. Bu sistem hər hansı bir məhsulun ifrat bol və ya qıt olmasının qarşısını alacaq. Bunu kənd təsərrüfatı naziri İnam Kərimov Xəzər xəbərə açıqlamasında deyib. Nazirin sözlərinə görə bu sistemin ən böyük üstünlüyü fermerlər üçün dövlət xidmətlərinin əlçatan və şəffaf olmasıdır. Bununla bərabər bu sistemin sayəsində fermerlər yetişdirdikləri məhsulun bazarının olub-olmadığını əvvəlcədən biləcəklər. Nazir İnam Kərimov bildirib ki, ölkəmizdə fermerlərə subsidiyaların verilməsinə görə öndə gedən dövlətlərdəndir. Hətta subsidiya qaydalarının təkmilləşdirilməsi istiqamətində yeni layihə də artıq yekunlaşmaq üzrədir. Bu layihə subsidiya ilə bağlı bir sıra məsələləri özündə ehtiva edəcək. İnam Kərimovun sözlərinə görə Prezident İlham Əliyevin bu il əsas tapşırığı məhsuldarlığın daha da artırılması ilə bağlıdır. Bu istiqamətdə ən başlıca vəzifə həm torpaq seçimi, həm də gübrələnmə sahəsində mövcud olan problemləri araşdırıb onları həll etməkdir. Odur ki, nazirlik artıq bu kimi problemləri araşdırmaq üçün fermerlərə trendlərin keçirilməsində başlayıb. Bir müddətdir ki, Bakı Ağır Cinayətlər Məhkəməsində cinayət yolu ilə əldə edilmiş 5,5 milyard manat pulu legallaşdırmaqda təqsirləndirilən Malik Əliyev və Rüfət Vəliyevin məhkəməsi gündəmdədir. Rəsmi ittihama görə Əliyev Prion Group MMS vasitəsilə 2014-cü ilin fevral ayından 2015-ci ilin oktyabr ayına kimi 839 milyon manat, Impex Plus MMS vasitəsilə 2013-cü ilin noyabr ayından 2015-ci ilin oktyabr ayına kimi 778 milyon manat, Blast MMS vasitəsilə həmin müddət ərzində 510 milyon manat, Galaxy A MMS vasitəsilə 115 milyon manat, Asinca LTD vasitəsilə 79 milyon manat, Prium A MMS vasitəsilə 113,5 milyon manat, İTK MMS vasitəsilə 129 milyon manat pulu müxtəlif xarici valyutalara konveriya edərək xarici ölkələrdə yaradılan şirkətlərin bank hesablarına köçürülüb. Ümumi məbləğ 5 milyard 500 milyon manatdır. Məlumata görə bank kimi fəaliyyət göstərən şəbəkənin ölkədən çıxardığı pulların sabiq MTN naziri Eldar Mahmudova məxsusdur. Eldar Mahmudovun yaxın adamı olan Sahib Ağayevin işində məlum olmuşdur ki, təkcə Avropa oyunlar ərəfəsində 30 milyon bir gündə ölkədən çıxarılmışdır. Həmin məbləğ Avropa oyunları ərəfəsində təhlükəsizlik tədbirlərinin görülməsi üçün dövlət büdcəsindən ayrılmışdır. 30 milyon Dominikan Respublikasında olan Prime Destiny End şirkətinin bank hesabına köçürülüb. Bu təkcə bir gün ərzində offshore-da olan hesaba köçürülən məbləğdir.